Vəziyyət olduqca ağırdır. Övladlarımın üzünə baxa bilmirəm. Özüm də Yeni Azərbaycan Partiyasının üzvüyəm. Bakıxanov qəsəbə idarə heyətinin üzvüyəm. Laçın rayonundan məcburi köçkün Əcəmov Tahir illərdir ki, xəstə övladlarını müalicə etdirdiyini, buna görə də banklardan xeyli borc götürdüyünü deyir. Yeni Azərbaycan Partiyasının üzvü olan məcburi köçkün yardım üçün dəfələrlə ölkə rəhbərliyinə müraciət etsə də müsbət cavab ala bilmədiyini bildirir. Mən Əcəmov Tahir tapdıq oğlu Laçın rayonundan məcburi köçkünə. Bakıxanov qəsəbəsində Ramcı Yəmərov 4-cü bandav yataqxanada məskunlaşmışıq. Özüm şairəm, kitablarım çıxıb, şiirlərim, yüzlərcə şiirlərim, məqalələrim, motetlərim çıxıb. İki övladım var, hər şey xəstədir. Xaricdə müalicə ehtiyacları var. 67 yaşım var, pensiya alırım, pensiya kartlarımız 5 illik kreditdədir. Hər il özəl klinikalara 5000-7000-ə qədər pul verirəm övladlarımın müalicəsinə. İki nəvəm var, kərkənim də işləmir, nəvələrimə də biz baxırıq. İndi övladlarımın müalicəsi üçün xarici ölkə aparmaq lazım müalicə etdirməyə. Dolarsız da çətinləşib, xeyli borclarımız yüklənib qalmış üstümüzdə. 50% var, 10%-dən pul götürmüşük, 5500, 550 manat ayda ora vermək lazımdır. Pensiya kartları da 5 illik kreditdədir. Hələ 2025-ci ilə gözləmək lazımdır ki, onlar kredit qısarsın. Vəziyyət olduqca ağırdır. Övladlarımın üzünə baxa bilmirəm. Özüm də Yeni Azərbaycan Partiyasının üzvüyəm. Bakıxanov qəsəbə idarə heyətinin üzvüyəm. Dəfələrlə yazmışam, səsimi prezidentimizə, hörmətli prezidentimizə çatdıran yoxdur. Gedib səsimiz ona çatmır. Dəfələrlə yazmışam, 6-dən çox yazmalar davam edib, ancaq mənim səsim. İndi bizim Trump imkanlı şəxslərə mənə kömək edir. İntihar həddinə gəlmişəm. Övladlarımın üzünə baxa bilmirəm. Özümü intihar eləmək qərarına gəlmişəm. İndi bəzi yoldaşlar var deyirlər ki, imkanlı adamlara üzünü tut, bəlkə sənə kömək edən oldu. Üzümü tutan imkanlı adamlara, üzümü tutan Respublika Prezidenti, hörmətli Prezidentimiz İlham Əliyev tərəflərinə, onun xanımı Mehriban xanım Əliyevə mənə kömək edir, mənim vəziyyətdən çıxarır.